Mən Azərbaycanlıya milli birlik yarışmasının növbəti buraxılışında xoş gördük sizi. Maraqlarım bədii əsər oxumağı sevirəm. Eyni zamanda yerli və xarici filmlər izləyirəm və piano çalmağı xoşlayıram. Əlavə maraqlarım bədii kitab oxumaq, bir də ki tarix abidələrlə maraqlanıram. Maraqlarım da boş vaxtlarımda futbol oynamaq, dostlarımla gəzmək, mahnıya qulaq asmaq və intellektual yarışlara baxmaq və iştirak etmək. Maraqlarıma gəldikdə isə intellektual yarışlara baxmaq və iştirak etmək, dostlarımla gəzmək, sonra da internetdən maraqlı məlumatlar araşdırmaq. Və əgər biz Azərbaycanı az da olsa tanıda biliriksə, deməli bunu uğur hesab etmək olar.